Salam, hər vaxtınız xeyir olsun. Polyar və qeyri-polyar molekulları necə fərqləndirəcəyik? Mövzumuz ona aiddir. Biz bilirik ki, rabitə 4 növ var. Kovalent rabitə, ion rabitəsi, metal və hidrogen rabitəsi. Kovalent rabitədə polyar 2 növü var idi. Polyar kovalent, bir də qeyri-polyar kovalent rabitə növü necə fərqləndirildi? Fərqli atomlar arasında yaranan rabitə, təbii ki, qeyri-metal arasında yaranan rabitə, yəni elektromənfi az fərqlənən atomlar arasında yaranan rabitə polyar kovalentdir. Elektromənfi eyni, yəni eyni atomlar arasında yaranan rabitə isə qeyri-polyar kovalent rabitə adlanırdı. Bir də polyar molekul, qeyri-polyar molekul olmuş və rabitə yox, molekul. Bu nə deməkdir? Rabitəni əmələ gətirən elektron molekul daxilində atomlar arasında simmetrik şəkildə, bərabər şəkildə, yəni ədalətli şəkildə bölünübsə, paylanıbsa buna qeyri-polyar molekul deyirik. Məsələn, hidrogen arasında bildiyimiz kimi bir rabitənin yaranmasında 2 elektron iştirak edir və molekulda bərabər şəkildə 2 atoma da aiddir. Bu qeyri-polyar molekuldur. Ancaq hidrogen xlorid arasında rabitədə hidrogenin elektronmənfiliyi xlordan az olduğuna görə, yəni xlorda daha üstün olduğuna görə elektron sıxlığı nisbətən xlora yaxınlaşır. Ona görə mənfi nisbətən yüklənir, hidrogen isə müsbət. Yəni burada elektron sıxlığı molekul daxilində bərabər paylaması baş vermədi. Nisbətən xlora doğru yaxınlaşdı. Ona görə də bu molekula biz deyirik polyar molekul. İndi biz maddəyə baxıb polyar və qeyri-polyar molekul olduğunu necə müəyyənləşdirək, ona baxaq. Birinci, qeyri-polyar molekullar necə müəyyənləşdirəcəyik? Bəsit maddələr, məsələn, hidrogen, H2, xlor2, fluor2, O2 və s. bəsit maddələr qeyri-polyar molekullar. Yəni, orada elektron sıxlığı bərabər şəkildə paylanmışdır. Ancaq 2 atomdan ibarət olan maddədirsə, məsələn, H-xlor, H-brom, məsələn, CO və s. Yəni, gördüyümüz kimi 2 atomdan ibarət fərqli atomlardır və bunlarda olacaq polyar molekul. Sonra karbohidrogenlərin hamısı qeyri-polyar molekuldur. Karbohidrogenlər məsələn hansılardır? Alkanlar, alkenlər, alkinlər və s. Bunlar karbohidrogenlərdir. Bunlardan ibarət olan birləşmələrimiz hamısı aid olacaq qeyri-polyar molekullara. Amma fərqli atom gördüksə, məsələn, CH, 3 xlor. Bu olacaq artıq polyar molekul hesab eləyəcək. Başqa cür necə müəyyənləşdirərik? Məsələn, SO2 molekulu var, SO2 molekulumuz var. Hansı polyar molekuldur, hansı qeyri-polyar molekuldur? Burada istifadə edirik maksimum valentliklə, yəni maksimum oksidaşma dərəcəsindən də müəyyənləşdirə bilərik. Deməli, kükürt burada müsbət 4 oksidaşma dərəcəsindədir. SO2-də, yəni kükürt trioksiddə isə müsbət 6 oksidaşma dərəcəsindədir. Gördünüz ki, əgər atom maksimum oksidaşma dərəcəsindədir, yəni qrupuna uyğun oksidaşma dərəcəsi, mənfi müsbətinə fikir verməyin. Yoxsa burada müsbət 6 qrupuna uyğundur, amma bu müsbət 4 qrupuna uyğun deyil. Onda bu hesab olunacaq polyar molekul, bu isə qeyri-polyar molekul hesab olunacaq. Məsələn, CO ilə CO2 içində götürək. Karbon burada müsbət 2-dir, burada müsbət 4-dür. Karbon birisi 4-cü qrupdur, deməli burada müsbət 4-dədirsə, qrupuna uyğun, yəni qrupuna uyğun rəqəm göstərir. O cür yanaşı müsbət mənfinə baxmayın. Deməli, bu olacaq qeyri-polyar molekul, bu olacaq polyar molekul. Və ya, məsələn, CH4, C-xlor 4 yazıram. İndi karbon oksidaşma dərəcəsini tapaq. Burada mənfi 4, burada mənfi 1, müsbət 4. Hər ikisi qeyri-polyar molekuldur. Gördüyümüz kimi mənfi müsbətinə diqqət eləmirsiniz. Burada gördüyümüz kimi qrupuna uyğun rəqəmdir. Deməli, qeyri-polyar molekul hesab olunur. İnşallah ki, bu anlaşıldı, necə müəyyənləşdiririk.
ən rahat yollarından biridir ki, polyar, qeyri-polyar molekulun maddəmizin olduğunu müəyyənləşdirək. Daha sonra bir də rabitə bölməsinin çətinlik çəkilir. Xətti quruluşlu, bir də xətti quruluşlu olmayan, yəni bucaq quruluşlu. Bunu hibridləşmədən də müəyyənləşdirə bilərik. Necə? Biz bilik ki, sp3 hibriddə 109 dərəcədir, sp2-də 120 dərəcə. Bunlar təbii ki, bucaq quruluşlu olacaq. Əgər maddəmizdə hibrid orbitalı, yəni bu hibridlərdə olan atom varsa, amma sp bilirsiniz ki, xətti quruluşludur. Məsələn, asetilində C2H2. Burada karbon atomlarımızın ikisi də sp hibrid vəziyyətindədir. Deməli, bu xətti quruluş. Çünki sp-də bizdə hibrid orbitalları 180 dərəcə bucaq altında örtülürdü. Burada hidrogenlərlə birləşirsə, görürsünüz, xətti şəkildə örtülmə baş verdi. Deməli, asetilin xətti quruluşa malikdir. Amma CH4-ü götürsək, metanı, deməli, bu bucaq quruluşudur. Çünki sp2 hibrid vəziyyətindədir. Bu da tetraeder formasındadır. Bizim karbonumuzun hibrid orbital tetraeder formasında bir-birinə birləşiblər. Nəticədə gördüyünüz kimi bucaq quruluşudur. Sonra xətti quruluşunu necə müəyyənləşdirək? Yenə bəsit maddələr götürə bilərsiniz. Görürsünüz, hidrogen arasında rabitə S orbitallarının bir-birini örtməsi nəticəsində yaranır. Məsələn, xlor molekulunu götürək. Xlorda bilirsiniz ki, p orbitalı iştirak edir və gördüyümüz kimi bu p orbitallarda düz xətt üzərində bir-birini örtür. Yəni, xətti quruluşa malikdir. Bunların hamısı xətti quruluşa malikdir. Deməli, xətti quruluşu olduğunu hardan biləsiniz? Orbitalların örtülməsindən, sp hibriddirsə, deməli, xətti quruluşludur. Bir də iki atomlar adətən xətti quruluş. Məsələn, H xloru yazıram. Hidrogen S ilə xlorun P-si çəkək. Hidrogen S orbitalı, xlorin isə P orbitalı. Bunlar bir-birinin örtməsi nəticəsində rabitə yaranır. Gördüyümüz kimi düz xətt üzərində örtülür. Yəni, xətti quruluşludur. İzahım bu qədər, yəqin ki, aydın oldu. Sağ olun.